Sərxan Abdullayev 1988-ci il noyabrın 2-sində Qazax şəhərində anadan olub. Atası 1-ci Qarabağ müharibəsinin veteranı İlhan Abdullayevdir. 1995-2006-cı illərdə Qazax şəhərində M. Hüseynov adına humanitar və təbii fənlər üzrə liseydə təhsil alıb. Cəmilə Abdullayeva ilə ailəli idi, Orxan və Turan adında iki övladı yadigar qaldı. Sərxan Abdullayev 2006-2008-ci illərdə DİN, Daxili Qoşunları Nərimanov rayonunda yerləşən N sayılı hərbi hissəsində müddətli hərbi xidmətdə olub. 2008-ci ildən isə DİN, Daxili Qoşunların Zaqatala rayonunda yerləşən N sayılı hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu idi. Azərbaycanın Daxili İşlər Nazirliyinin Daxili Qoşunların giziri olan Sərxan Abdullayev 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Murovdağ istiqamətində gedən döyüşlərdə savaşıb. Sərxan Abdullayev sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı şəhid olub. Qazax rayonunun Ağköynək kəndində dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyev dekabrın 15-2020-ci il tarixi sərəncamına əsasən Sərxan Abdullayev ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycanın Kəlbəcər rayonu işğalının azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və sücəyəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyev 29 dekabr 2020-ci il tarixi sərəncamına əsasən Sərxan Abdullayev ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edildi.